Abşeronda ənənəvi hal alan rayon icra hökuməti başçısının keçirdiyi səyyar qəbul və görüşlər sakinlərin qaldırdıqları problemlərin həllini tezləşdirməklə əhali tərəfindən razılıqla qarşılanır. Növbəti belə səyyar görüş Qobu qəsəbəsində keçirilib. Təşkil edilən görüşdə rayon rəhbəri İradə Gülməmmədova, icra hökuməti başçısının müavinləri, aparatın şöbə müdirləri, məsul işçiləri, hüquq mühafizə orqanlarının, dövlət idarə müəssisə və təşkilatlarının, xidmət sahələrinin rəhbərləri və qəsəbə sakinləri iştirak edib. Rayon icra hökumətinin başçısı İradə Gülməmmədova qəsəbə sakinlərini salamlayaraq, onlarla keçirilən hər bir görüşdən sonra ərazidə xeyli abadlıq və quruculuq işlərinin görüldüyünü diqqətə çatdırıb. İcra hökuməti başçısı qeyd edib ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırıq və tövsiyələri Abşeron rayonunda uğurla reallaşır. Elektrik, su, qaz xətləri, bütün infrastruktur məsələlər həll olunur, yollar abadlaşdırılır. Son illər ərzində qəsəbədə müasir mədəniyyət evi, musiqi məktəbi, kitabxana, bağça, səhiyyə ocağının tikilib istifadəyə verildiyini qeyd edən rayon rəhbəri bildirib ki, bütün bunlar Qobu və Qobullara daim diqqət və qayğı ayrıldığının aydın təzahürüdür. Tədbirdə Qobu qəsəbə bələdiyyəsinin sədri Araz Nəcafov hesabat xarakterli çıxış edərək gördükləri iş, həyata keçirdikləri abadlıq quruculuq tədbirləri barəsində məlumat veriblər. Qəbula gələn sakinlər keçən görüşdən sonra qəsəbədə abadlıq quruculuq işlərinin aparıldığını, qaldırılan problemlərin həll olunduğunu vurğulayaraq bütün bunlara görə öz təşəkkürlərini bildiriblər. Bununla yanaşı əhalinin təbii qazla fasiləsiz təmin olunmasına və digər məsələlərlə bağlı köməkli göstərilməsini xahiş ediblər. Sakinlərin onları narahat edən bu və digər məsələlərlə bağlı verdikləri sualları ətraflı cavablandıran rayon rəhbəri əhalinin problemlərinin həlli, sosial rifahının yaxşılaşdırılması istiqamətində həyata keçirilən tədbirləri xüsusi vurğulayıb. Sakinlər tərəfindən qaldırılan məsələlərin mümkünləri yerindəcə həll olunub, müəyyən vaxt və vəsait tələb edən digər məsələlərin həlli istiqamətində isə müvafiq tapşırıqlar verilib. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.